Xaqan Film Kinostudiyası təqdim edir. Vətən ətirli oğullar. Azərbaycan tarixinə qızıl hərflərlə yazılan 44 günlük vətən müharibəsində igid oğullarımız Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında zəfər sərnaməsi yazdılar. 30 il düşmənin soyuq nəzərləri altında sıxılan torpaqlarımız işğaldan azad olundu. İkinci Qarabağ müharibəsi haqqında danışarkən ilk növbədə əziz şəhidlərimizin xatirəsini yad etməliyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Onların canı bahasına, qazilərimizin, hərbçilərimizin qanı bahasına biz tarixi ədaləti bərpa etdik, düşməni öz torpaqlarımızdan qovduq, bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağını ucaltdıq, tarixi ədaləti bərpa etdik və milli qürurumuzu bərpa etdik. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır! Şərəf tarixini yaradanlar arasında Kəlbəcər rayonundan olan igid oğullarımız da vardı. Şəhid Rasim Yaquboğlu Abdullayev. Abdullayev Rasim Yaquboğlu 21 fevral 1975-ci ildə Kəlbəcər rayonunda anadan olub. 2000-ci ildə könüllü olaraq Azərbaycan Silahlı Qüvvələrinin tibb xidmətində hərbi tibbi qulluqçusu olaraq vəzifəsinə başlayıb. 2020-ci il sentyabrın 27-sində Ermənistan Silahlı Qüvvələrinin döyüş fəaliyyətinin qarşısını almaq məqsədi ilə Azərbaycan Silahlı Qüvvələrinin komandanlığı tərəfindən cəbhə boyu zonada hücum əməliyyatlarının başlaması barədə qərar verilib. Bu hərbi əməliyyatlar zamanı Polkovnik Leytenant Rasim Abdullayev en saylı hərbi hissənin tibb bölüyünün komandiri idi. O, Hadrut istiqamətində gedən döyüşlərin ən qızğın nöqtələrində qalmış yaralılara yerindəcə tibbi yardım göstərmiş və şəhid olduğu günə, yəni Vətən müharibəsinin son gününə qədər 100-dən çox yaralıya döyüş meydanında tibbi yardım göstərmişdi. Sonuncu dəfə sentyabrın 26-sında atam dedi ki, bəs mən gedirəm müharibəyə. Halallaşdıq, dedi ki, bilmək olmaz həyatın işini. Son dəfə görüşək. Görüşdük, getdi. O, ümumiyyətlə, körpəlikdən vətənpərvər oğlan idi. Atam da elə Böyük Vətən müharibəsində olub deyə, müharibədən, qələbədən danışmışdı, o elə böyümüşdü. Həmişə arzusu oxumaq olub, oxuyub, yenə də o hərbi həkimliyi özü seçdi. Ən çox Füzulidə Hadrutda olub, hərbi həkim yerində olub. Hadrutda olanda da əlaqə saxlayırdıq, çox tez-tez. Ondan əvvəl Cəbrayılda olub, ən axırda ən pik nöqtədə Şuşaya qədər gedib çıxıb. Qardaşımla əlaqədə olmuşdu ki, bəs niyə zəng eləməmsən, niyə təbrik eləməmsən? Kəlbəcərin onda azad olunmasını eşitmişdi. Özü 30 ildir həsrətini çəkdi, amma görmədi. O qədər vətənini sevdi ki, hər torpaqlar alındıqca o gedirmiş bölgələrə, deyirmiş ki, ayağınızı soyunun, ayağınız torpağa dəysin. Bura vətəndir, deyirmiş. Şuşa alınan günü bəzi yaralılar var imiş. Həmin vəziyyətdə məlumat gəlib, 4 nəfər olublar. Gediblər Şuşa yolunda, Xocalın sanatçı meşəsində erməni ilə üz-üzə gəliblər, postuna çıxıblar. O posta mühasirəyə alıblar. Birinci dədəm vuruldu, düşmən tərəfə düşüb dədəm. Maşın dönəndə birbaşa çırpılıb ağaca. Biri qayıdıb, o da Abbasiyev gün olub ki, dədəmi çıxarda. Çıxardan vəziyyətdə ona da vurublar. O da güllə yarasından şəhid olub. 4 gün biz bilmədik. Ümidimiz var ki, bəlkə sağ olar, girov götürərlər, amma elə olmadı. Şəhid olduğunu 14-ü bildik. Şəhidlər ölməzdilər, şəhidlər hamımızındır, tək mənim qardaşım deyil, bütün Azərbaycanındır. Həm də o Azərbaycanın şair şəhididir.
Rasim Abdullayev vətən uğrunda Şuşanın azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Füzulinin azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. O, Bakı şəhəri Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Azərbaycan tarixinə 44 günlük zəfər savaşını onlar yazdılar. Bu torpaqları vətən eləyən oğullar. Onlar özləri yaratdıqları tarixin vətən ətirli oğullarına çevrildilər. Qələbə, zəfər tarixini yazanlar da, yaşadanlar da onlar oldu. Vətən müharibəsinin hər günü bizi addım-addım qələbəyə çatdırdı. Bu torpaqlar qəhrəmanlarımızın sayəsində əsl sahibinə, bizlərə qayıtdı. Torpağı, vətəni yaşadanları yaşatmaqsa bizlərin borcudur. Qarabağ Azərbaycandır. Həyat belədir ki, bunun əvvəli də var, sonu da var. Heç kim əbədi həyatda qalmır. Amma şəhid olmaq bu xalq qarşısında, tarix qarşısında və gələcək nəsillər qarşısında böyük xidmətdir.